Hər vaxtınız xeyir olsun. Mən İsmail İslamoğlu. Tarix 29 aprel 2018. Bu həftənin ən maraqlı gündəmlərindən bəhs edəcəyik sizinlə bir yerdə və bu həftənin hashtag başlığı nə baş verir? Ermənistanda etiraz dalğası səngimək bilmir və Rusiyalı politoloqlar bir növ Ermənistan hakimiyyətini və xalqını təhdid edir. Ermənistanda hakim rejimə qarşı kütləvi hərəkat ikinci həftədəki fasiləsiz davam edir. Xunta başçısı Serj Sarkisyanın baş nazir postundan istefa verməsi ilə ilkin hədəfinə çatan müxalif hərəkat gözlənildiyi kimi artıq onun tam məntiqli sonluğa çatmasına, hərəkat lideri qərbyönlü siyasətçi hesab edilən Nikol Paşinyanın baş nazir təyin olunmasına çalışır. Bu səbəbdən də hakim qüvvə də dirəniş göstərir. Ölkədə vəziyyət kritik olaraq qalır. Hər an qan tökülə bilər. Çünki prosesləri Rusiyada diqqətlə izləyir və işğalçı ölkənin onun nüfuz və təsir dairəsindən uzaqlaşıb qərbə sarı getməsində maraqlı deyil. Bəs tutaq ki, Paşinyan baş nazir oldu. Bundan sonra proseslər necə inkişaf edəcək? Ermənistanın taleyi, Kremlin taktikası necə olacaq? Rus-erməni əlaqələrini, ən önəmlisi, Dağlıq Qarabağ məsələsini hansı perspektivlər gözləyir? Rusiyalı tanınmış analitik və tarixçi alim Oleg Kuznetsov bu xüsusda hadisələrin iki mümkün inkişaf ssenarisinin ola biləcəyini düşünür. O bu haqda rus dilli Vesti Az saytında məqaləsində yazıb. Birinci variant inqilabi variantdır. Serj Sarkisyan öz postunu olduqca bacarıqlı təşkil edilmiş və Amerika yönlü müxalifətin idarə elədiyi xalq kütləsinin görünməmiş təzyiqi altında tərk elədi. Mənfi iqtisadi balansa malik bir ölkə üçün belə kütləvi narazılıq tam qanuna uyğundur. Odur ki, heç bir kiçik zəmanət belə yoxdur ki, Sarkisyanın istefasından sonra mitinqlər azalmağa doğru üst tutacaq. Etirazların təşkilatçıları və onların arxasında duran xarici sponsorlar indi öz əllərində effektli və əla təsir göstərən daxili siyasi təzyiq alətinə malikdir deyə analitik qeyd edib. Onun sözlərinə görə miting kütləsi qarşısında artıq bir dəfəsindən iqtidar ikinci dəfədə sına bilər və tələb edilən konkret siyasətçinin baş nazir olması ilə razılaşar. Bax, onda necə deyərlər, həqiqət anı başlayacaq və hamı anlayacaq ki, konkret olaraq hansı xarici sponsor Ermənistanda hakimiyyət dəyişikliyini təşkil edib və maliyyələşdirib. Politoloq ardınca ikinci mümkün ssenaridən yazıb. İkinci variant konstitusiya variantıdır. Ancaq az ehtimallıdır. Həftə sonu üçün miting etirazları səngiyir və hazırda dövlət başçısı vəzifələrini yerinə yetirən Karen Karapetyan baş nazir seçilir. Hansı ki bütünlükdə Rusiyanın adamıdır. Onun namizədliyi Rusiyanın, Azərbaycanın və hətta Türkiyənin də maraqlarına cavab verir. Nədən ki, hazırki erməni siyasətçiləri arasında o ən pragmatik, ən az siyasiləşən biridir. Danışıqlara meyillidir və ideoloqlardan da azaddır. Karapetyanın hakimiyyət zirvəsində təsdiqlənməsi isə onun hərəkat liderləri ilə nə dərəcədə dil tapmasından asılı olacaq. Rusiyalı ekspertlərin şərhlərini dinlədiniz. İndi isə keçək Azərbaycanda baş verən hadisələrə. Donald Trump, Amerika prezidenti, Azərbaycan Respublikası prezidenti İlham Əliyevə məktub göndərdi. Amerika prezidenti Donald Trump İlham Əliyevə məktub göndərib. Bu barədə prezidentin mətbuat xidməti məlumat verib. Məktubda deyilir: Azərbaycan Respublikasının prezidenti Zati Ailələri cənab İlham Əliyevə: Hörmətli cənab prezident, mən Amerika və Azərbaycan xalqları üçün qarşılıqlı maraq doğuran bir çox sahələrdə sizinlə birgə işləmək əzmindəyəm. Biz sizinlə birlikdə terrorçuluğu məğlub edilməsində, yeni iş yerlərinin yaradılmasında və Avropanın enerji təhlükəsizliyinin yaxşılaşdırılmasına tərəqqi əldə edə bilərik. Korrupsiyaya qarşı mübarizədə və Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllində irəliləyiş bu səylərlə töhfə verəcəkdir. Sizə və Azərbaycan xalqına ən xoş arzularımı bildirirəm. Səmimiyyətlə, Donald Trump. Məktubda hər şeyi gördünüz və məktubun ardınca dünən səhər və axşam saatlarında düz 2 dəfə Donald Trump'ın adıyla bağlı olan Trump Tower binası yandı. Bakıda yerləşən çoxmərtəbəli binada yanğın hadisəsi baş verib. Bu barədə oxucular redaksiyaya video göndəriblər. Görüntülərdən aydın olduğu kimi binanın dam hissəsində tüstülənmə yaranıb. Yanğının baş vermə səbəbi barəsində məlumat yoxdur. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları hadisə yerinə cəlb ediliblər. Qeyd edək ki, bu binada daha əvvəllər də yanğın hadisəsi baş vermişdi. Sanki bir adət halını alıb, hansı nazir postundan gedirsə, onun ya milyonları, ya bahalı villaları, ya da milyardları ortaya çıxır. Eləcə də Səlim Müslümov.
Səlim Müslümovun nə az, nə çox 2 milyard mənimsədiyi bildirilir. Fondda aparılan yoxlamaların nəticələri birbaşa ölkə rəhbərliyinə məruz edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzdində fəaliyyət göstərən Dövlət Sosial Müdafiə Fondundan böyük həcmdə vəsait yoxa çıxdığı aydın olub. Bildirilir ki, uzun illər boyu qurulmuş mexanizm əsasında yoxa çıxarılan məbləğ 2,5 milyard manata yaxındır. İddialara görə mexanizm bir neçə ay əvvəl fondda aparılan yoxlamalar zamanı üzə çıxarılıb. Onun detallarının dəqiqləşdirilməsi, həmçinin qeyd olunan mexanizm üzrə hesablamalar aparılıb. Nəticə o qədər ilginc olub ki, birbaşa ölkə rəhbərliyi məlumatlandırılıb. İddialara görə sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun yeni kabinetdən kənarda qalmasının ən mühüm səbəbi də məhz bu məsələdir. Onu da qeyd edək ki, son illərdə Dövlət Sosial Müdafiə Fondunun gəlirlərində ciddi artımların olmaması müntəzəm olaraq müzakirə edilir. Belə ki, gəlirlərin artıq tempinin ölkədə açılan yeni iş yerlərinin artım tempindən 10 dəfələrlə geri qaldığı bildirilir. Fondun hesabatlarında sosial sığorta qeydiyyatına duranların sayında artım əksini tapsa da, gəlirlər arasında dövlət büdcəsindən ayrılan transfertlərin həcmində azalma qeydə alınmayıb. Məntiqlə, sığorta uçotunda duranların sayı artırsa, ona mütənasib olaraq da əmək haqqından sosial sığorta ödənişləri artmalıdır. Lakin Dövlət Sosial Müdafiə Fondunun gəlirlərində qeyd olunan ödənişlərin müvafiq artımı qeydə alınmayıb. Eyni zamanda pensiya təyinatı və ödənişi sistemi hələ də ən çox korrupsiyalaşmış sahələrdən biri kimi tanınmaqdadır. Əhalinin bununla bağlı narazılıqları da kifayət qədər çoxdur. Milyardlardan söhbət düşdü və milyonçu kimi tanınan Hüseyn Abdullayev, Qusqa ləqəbli Hüseyn Abdullayev Türkiyədə tutularaq Azərbaycana gətirildiyini bilirdiniz. Hal-hazırda Hüseyn Abdullayevlə bağlı istintaq işləri davam etdirilir və onun vəkili Hüseyn Abdullayevin durumu ilə bağlı açıqlama bildirib. Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq deputat Qusqa ləqəbli Hüseyn Abdullayev yaxın günlərdə istintaq təcridxanasına köçürüləcək. Bu haqda onun vəkili Ruhid Əkbərov məlumat verib. Vəkil deyib ki, müvəkkili Azərbaycana gətiriləndən sonra istintaq hərəkətləri gerçəkləşdirilməyə başlayıb. Onu vergi cinayətləri ilə bağlı sorğu-sual edirlər. Hüseyn Abdullayev barəsində 6 il əvvəl 2012-ci ildə Cinayət Məcəlləsinin 213-cü, yəni külli miqdarda vergidən yayınma maddəsi ilə cinayət işi açılıb. Həmin vaxt sabiq deputat ölkədən qaçdığı üçün barəsində həbsli axtarış elan olunmuşdu. Onu bir müddət beynəlxalq polis təşkilatı olan Interpol xətti ilə də bütün dünyada axtarırdılar. Sonradan Hüseyn Abdullayevin adı beynəlxalq polis təşkilatının axtarış siyahısından çıxarıldı. Azərbaycandan qaçaq düşəndən sonra Almaniyada məskunlaşan Hüseyn Abdullayev vəsaitlərinin böyük qismini bu ölkəyə transfer edərək bizneslə məşğul olmağa başlayıb. Çoxsaylı evləri alıb təmir etdirəndən sonra onları kirayə verən, ayrıca eyni işi Avstriyada da həyata keçirən Hüseyn Abdullayev bu iki ölkədə kiçik zavodlar da açıb. Barəsində beynəlxalq axtarış dayandırılandan sonra isə sabiq deputat bir sıra qərb dövlətləri ilə yanaşı Türkiyəyə də ayaq açıb. Orada da özünün biznesini yaratmağa başlayıb. Hüseyn Abdullayev Türkiyədə daha çox inşaat sektoruna yatırım edib və artıq bu ölkədə özünün ofisini qurub. Onun ofisində həm Hüseyn Abdullayevin sosial şəbəkə hesablarının idarə edilməsini həyata keçirdən qrup da fəaliyyət göstərir, deyə məlumatda bildirilir. Belə əziz izləyicilər, bu həftənin həftəlik icmalını mənim təqdimatımda izlədiniz. Bu günlük bu qədər. Sağ olun, salamat qalın.